Dostlar, bir qaba bir stəkan yarım un əlavə edirik və bir stəkan 200 qramlıq stəkana şəkər tozunu əlavə edib qarışdırırıq. Dostlar, bir çimdik duz, bir paket qabartma, bir paket vanili əlavə edirik və qarışdırırıq bir qədər. Dostlar, hazırladığımız karışımı bir kenara koyup bura bir stəkan 200 qramlıq stəkan otaq temperaturunda su əlavə etdik və 4 xörək qaşığı da duru yağ əlavə etdik. Bir qədər də soda əlavə edib qarışdırırıq. Çox az əlavə edib qarışdırırıq. Dostlar, o hazırladığımız karışımı bura əlavə edib qarışdırırıq bir qədər. Dostlar, pişirdim, hazırladım. Çok güzel aldı. İndi soyduram. Və dostlar, bu qıraqda düşən qara işarə bilmirəm nədir. Kameradan da, nədəndir bilmirəm. Yəni düşür, nə qədər kameranı təmizləsəm də çəkilmir. Bilmirəm nədən belədir. Gələn səfərdə gərək başqa kameradan istifadə edim, yoxsa bu məni pis günə qoyacaq. Soyduqdan sonra isə sizə göstərəcəm. Dostlar, pişirdik, tam hazır oldu. Piştikten sonra ise üzerlerine ise bir glazur hazırladım, əlavə ettim. Glazur reseptini inşallah kanalımda paylaşacağım. Ve belə bəzək vurdum, hazırladım, kəstim. İçini size göstermek isterim. Çok güzel aldım. Bakın, çok beğendim ben bu resepti. Çok güzeldi bir reseptdir. Hazırlamağı tövsiyə edirəm. Bugünlük mənimlə bu qədər deyirəm gözəl dostlarım. Əgər videonu bəyəndinizsə bəyənməyi və like atmağı unutmayın deyirəm. Yeni videolarda görüşmək diləğilə. Sağ olun.